Sabahınız xeyir xanımlar. Yenidən eynirik. Gözəl bir səhər yeməyi hazırlayırıq. Bir yumurtamız var. 2 xörək qaşığı şort var, o evdə nə varsa. Bunu da əlavə elədim. 1 qaşıq xama. Qarışdırırıq. Bura yarım çay qaşığı qabartma və 3 xörək qaşığı un əlavə edirik. Və belə bir xəmir əldə eləmiş oluruq. Tavamızı yağlayıb qızdırmışıq və xəmirimizi tavaya əlavə edib yayırıq. Qapağını qoyub vamodda bişiririk. Bir tərəfi qızardı, çevirdik və bu bir tərəfinə keçib yayırıq. Pomidor biber əlavə edirik. Və holland pendiri səpirik. Qapağını qoyub vamodda bişiririk. Səhər yeməyimiz hazır. Bu cür səhər yeməyinə heç kim yox deməz məncə. Çox qısa bir zamanda tavada dadlı bir pizza. Təbii ki, üzərinə siz kalbasa, sosiska da qoya bilərsiniz. Amma inanın, belə də çox dadlıdır. Əsl səhər yeməyi.